Hər il milyonlarla insan hepatit B və C infeksiyasından həyatını itirir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, dünyada hər gün 3500 insan hepatit B və C infeksiyasından ölür. Ümumdünya Səhiyyə Təşkilatının dərc etdiyi 2024 qlobal hepatit hesabatında bu infeksiyadan ölüm hallarının artdığı bildirilir. Hesabatda hər il 1 milyon 300 min insanın hepatitdən həyatını itirdiyi vurgulansa da, hepatitin dünyada ölüm hallarının ən böyük ikinci səbəb olduğu bildirilir. Hesabatda xroniki hepatit B və C infeksiyalarının yarısının 30-54 yaş arasında, 12%-nin isə 18 yaşa qədər uşaqlar arasında olduğu bildirilib. Həmçinin qeyd edilib ki, hər gün 6 mindən çox insan hepatitə yoluxur.